28 ildir güc dövlətlərin, nüfuzlu təşkilatların çözə bilmədiyi düyünü tək-tək açdı Azərbaycan əsgəri. Əslində düşmən bilməliydi Azərbaycan ordusunun dünyanın ən güclülər sırasında olduğunu. Bu həqiqəti unutdular. Biz vətəninə aşiq, torpağına bağlı xalqıq. Tarixində faciələr, itkilər ola bilər, amma vətənpərvərlik ruhu yenilməzdir bu millətin. Vətən müharibəsi tarixi müharibədir, işğalçılıqla mübarizədir. Azərbaycan əsgəri addım-addım irəlilədi, döyüşdü bu yolda. Bugün qələbə ruhumuzun təntənəsi kimi işğaldan azad edilmiş torpaqlarımızda üç rəngli, ay ulduzlu bayraq dalğalanır. Göyüzü indi daha aydın, daha parlaq görünür hər kəsə. Yaxın günlərdə Azərbaycan Silahlı Qüvvələrinin vətən müharibəsindəki tarixi qələbəsi azadlıq meydanına işıq saçacaq. Buranı hər kəs tanıyır. Bakının ən böyük meydanı Azadlıq meydanıdır. Üçşanlı Azərbaycan bayrağının dalğalandığı bu məkanın əhəmiyyəti hər birimiz üçün böyüdür. Xalq savaşındakı möhtəşəm qələbəmiz münasibətilə təşkil olunacaq paradın məhz bu meydanda keçirilməsi heç də təsadüfü deyil. Çünki bu meydan həm də bizim birliyimizin, xalqımızın bir bayraq altında necə birləşə biləcəyinin simvoludur, sübutudur. Bütün dünya hərbiçilərimizin döyüş əzminə heyran qaldı. Belə döyüş, dövlət, vətən sevgisi görən olubmu demək çətindir. Dağ yuxarı, şəhidi çiynində, döyüşə-döyüşə qan tər içində qalxırdı Azərbaycan ordusu. Nə yaralısını, nə şəhidini yarı yolda qoyurdu. Nəfəs almadan irəliyirdi. Bu sözlər dünya mediasının Azərbaycan əsgəri haqqında yazdığı fikirlərdir. Bəli, o dillərə dastan, qalib oğullara adımlayacaq bu meydanda. Gördüyünüz kimi meydanın ərazisində artıq hazırlıq işlərinə də start verilib. Bura kifayət qədər texnika eyni zamanda canlı işçi qüvvəsi də cəlb olunub. Qeyd edelim ki, burada xatırlayırsınızsa Formula 1 stendləri var idi. Artıq onlar da sökülüb və yaxın günlərdə bura parad üçün tam hazır vəziyyətə gətiriləcək. Biz qələbə qazandıq. Gülə-gülə yola saldığımız oğullar, qardaşlar, atalar hər biri qalib əsgər kimi təxris edilir artıq. İnanırıq ki, həmin gün şəhidlərimizin də ruh ordusu o meydandan keçəcək. Sənə bayram, qalibiyyət yaraşır Azərbaycan. Zəfərin mübarək. Billurə Mikayıllı, Qurban Hüseynov, Teləsəhər.